Həqiqətən də bugün çox aktual bir problemə toxunursunuz. Bir çox səbəblər var sadaladığınız kimi. Səbəb olaraqdan iqtisadi vəziyyət, narkomaniya ilə bağlı, asıllıq problemləri ilə bağlı çox, yəni mən şəxsən öz praktikamda bu səbəbləri çox görürük. Narkomaniya olsun, asıllıqla içki aldəçiliyi olsun, iqtisadi böhran olsun, xarakterlərin bir-birinə uyğun gəlməməsi olsun. Həqiqətən də çox zaman sanki bir frustrasiya yaşayırlar, bir depressiya düşürlər. Belə bir şeylər olur, belə bir hallar olur ki, görücülük üsulu ilə də görsən ki, tanış olan tərəflər olur. Ailə qurduqdan sonra bir evin içərisində, bir ortamda qaldıqdan sonra sanki pərdələr düşür gözündə. Yəni xarakterlərimiz bir-birinə uyğun gəlmir deyirlər. Çox zaman bu səbəbləri də göstərirlər. Ümumiyyətlə xanımların o iqtisadi tərəfdən deyirsiz, xanımların özünün öz ayağı üzərində durması həqiqətən də çox gözəl bir şeydir. Yəni bir evin anası nə qədər xanımı, nə qədər təhsilli olsa, nə qədər oxumuş, dünya görüşü yaxşı olanda həmin evdə həqiqətən də psixoloji tərəfdən çox sağlam övladlar yetişdirmək olur. Həmin övladların nə qədər sağlam, psixoloji tərəfdən özü ayağı üzərində durmasını görürük, özgüvənli övladlar böyüməsini görürük. Sadəcə olaraq bunun yanlış tərəfləri də var. Bəzən bunu başqa istiqamətə çevirən bəylər, xanımlar da olur, amma bu yanlış da həqiqətən də. Mən sizə belə bir şey deyim, ümumiyyətlə ailə anlayışını, məfhumunu öncə övladlara düzgün şəkildə çatdırmaq lazımdır. Ailə məndən ibarət deyil. O yerdə ki, o ailədə ki, mən anlayışı var, mən faktoru var. O düzgün anlayış deyil, ümumiyyətlə düzgün başdan qurulmayan bir anlayışdır. Ailə məfhumu ümumiyyətlə bizdən ibarətdir. O yerdə ki, biz var, həqiqətən də o ailənin təməli sağlam şəkildə qurulur. Çünki məsuliyyət olaraqdan hər iki tərəf öz məsuliyyətini düzgün anlamalıdır. Yəni hər şey bəyin də çiynində qalmamalıdır, hər şey qadının da üzərində qalmamalıdır. Əgər övlad yüküdürsə, məsuliyyətlidirsə, bu hər iki tərəfin özünün uzlaşaraq bir ortaq məxrəcə gələrək o ailəni sürdürülməsidir. Yenə də deyirəm, xanımın öz bugünkü gün öz ayağı üzərində durması, öz üzərinə düşən öhdəlikləri götürməsi, eynən də bəyin bu demək deyil ki, yalnız mən anlayış olmalıdır. Bu yanlış bir fikirdir. Bəzən amma başqa bir şeylər görürsən. Yəni iqtisadi tərəfdən öz ayağı üzərində duran xanımlar olur ki, o qədər ki güclənirlər. Artıq sanki düşünür ki, mənim artıq qarşı tərəfə ehtiyacım qalmır. Bu da düzgün bir təfəkkür deyil. Hər şeyi üstlənərək, yəni xanım ailədə xanım olmalıdır, yəni. Bu işləyirsə də çox gözəl, müəyyən məbləğdə gətirirsə də, qazancı varsa da bu da çox gözəl bir şeydir. Xanım öz ayağının üzərində durmağı bacarmalıdır. Ən azından ona görə ki, çünki həyatdır. Sabah heç kəsin nə olacağına qarantiyası vermədiyimiz bir zamanədəyik. Onun üçün də düşünürəm ki, hər zaman qadınlar öz ayağı üzərində durmağı bacarmalıdır. Mən düşünürəm ki, nə qədər çox maariflənsək, nə qədər çox savad alsa qızlarımız, oğlanlarımız, daha çox oxumuş olsalar, daha çox ümumiyyətlə ailədə ailə məfhumunun aşılanması düzgün şəkildə təbliğat formasında aparılsa, həqiqətən də boşanmaların da sayı azalmış olar. Çünki ailəni uşaqlara sanki bu sənin məsuliyyətindir. Bu bir öhdəlikdir. Yəni qız uşağı düşünün ki, bəlli bir yaşa gəlir çatır, bir 15 yaşa gəlir çatır, amma artıq 14-dən 15-dən sanki biraz böyüsəydi ərə verərdik gedərdi. Biraz böyüsəydi tez yola salardıq kimi. O qədər bunlarla bugün biz rastlaşırıq ki, qız uşaqları o qədər çox bunu eşidirlər ki, bəlli bir yaşa çatan kimi də kim olur olsun ailə qurum, çıxım canımı qurtarım gedim. Və gəlib ailənin içərisinə düşəndə qarşı tərəfdəki insandan birinin dediyi öbürsünün boğazından keçmir. Və baxır ki, həqiqətən də mən yanlış bir yerdəyəm. Həqiqətən də boşanmaları statistik olaraq biz baxanda, mən özüm mediasiyada da iştirak edirəm. Yəni orada da yəni çox zaman səbəblər olaraq baxanda xarakterlərimiz bir-birinə, biri dediyin öbürsü boğazından keçmir. Xarakterlərimiz uyğun gəlmir.
Çünki çox qısa müddətdə baxdıqda görürsən ki, tanış olublar. Qısa müddətdə hər bir şeyi yaşayıb bitiriblər. Ailənin içərisinə girdikdə artıq bunların baxılacaq nə bir ortaq filmləri yoxdur. Baxın, biri tamam başqa şeylərdən danışır, digəri tamam başqa zövqlərdən, başqa hobilərdən. Hansı rəngi belə bir-birinin sual versən, bəlkə də heç o dərəcədə bilmirlər ki, primitiv bir şeylərdə anlaşa bilməmək var. Ünsiyyət problemləri var. Həqiqətən də ünsiyyət həyatda hər şey. Yəni, bu istər sənin karyeranda olsun, iş həyatında, tutaq ki, övladın olsun, həyat yoldaşın olsun, sevgilisi olsun, dostu olsun, kim olursa olsun, ünsiyyət çox həqiqətən də böyük bir əhəmiyyət kəsb edir. Tərəflər arasındakı ünsiyyətsizlikdən dolayı həqiqətən biz bunu izləyirik, görürük ki, var bu problemlər. Tanış olanda, məsələn, mən pasientlər arasında çox izləyirəm, tanış olanda tamam başqa cür idi Heran xanım, amma ailə qurduqdan sonra insan 360 dərəcədə dəyişildi. Yəni, baxış açılarımız tam fərqlidir. Bir baxırsan ki, sosial şəbəkələr mövzusuna toxunuruz. Həqiqətən də çox bugün bu biz izləyirik bunu. Çox təəssüf hiss ilə qeyd edirəm ki, bugün Azərbaycan telekanallarında o qədər mənasız verilişlər gedir ki, kömək məqsədi ilə ailələrin dağılmamasına, sanki kömək məqsədi ilə bu verilişlər aparılır, bu verilişlər çəkilir. Ancaq mən deyərdim ki, antireklam özü bir reklamdır, bunu siz hamdan yaxşı bilirsiniz və orada sanki təşviq fonunda gedir bunlar. Ailəsində sözü söhbəti olan bir insan girir, oturur, misal üçün o verilişlərə baxır, düşünür ki, hə, iki gün danışacaqlar, üçüncü gün susacaqlar və yaxud da nə gözəl, kimisə, misal olaraq, biri dediyinin obrisi boğazından keçmir, onlar boşandı, mən də belə edim. Baxın, bu həqiqətən də bir sanki reklam xarakteri daşıyır və şuur altına atılmış bir subliminal informasiyadır bu. Doğru, yəni qarşılamıram mən bunu və yaxud da bugün yenə də sosial şəbəkələrə baxırsan, Instagram üzərindən hansısa bir blogerin həyatını izləyirlər. Misal olaraq, hansısa bir olsun psixoloqun həyatını, bir müəllimin, bir həkimin, digər bir tanınmış bir insanın həyatını izləyirlər. TikTok üzərindən olsun. Mən ümumiyyətlə açıq deyəcəm, yəni mən özüm də sosial şəbəkələrdə varam. Sadəcə sosial şəbəkələrin Azərbaycanda bugün düzgün şəkildə istiqamət götürməməsindən narazıyam. Sosial şəbəkələrin düzgün işləməməsindən narazıyam. Ona görə ki, hər kəs niyyətə bağlıdır ümumiyyətlə. Psixoloji olaraq sənin niyyətin nədirsə, sən orada onu götürəcəksən və çox təəssüf hiss ilə qeyd edirəm ki, bugün Azərbaycan gəncliyinin formalaşmasında çox böyük əhəmiyyət kəsb edir və girir TikTok-a oturur, hansısa bir blogerin həyatını izləyir. Hə, nə gözəl, filan kəs boşanıb. Bəli, kimsə bahalı bir maşın sürür, bahalı bir həyat yaşayır. Mən də elə yaşamaq istəyirəm. Hansı ki, baxırsan ki, nə maddi durumu buna, nə bir təhsili, nə bir arxasında dayanan insan, nə bir özgüvəni var, hansısa bir işi var, heç bir şey yoxdur. Baxır və mən bugün ona baxıb, mən də boşanıram kimi bir situasiyalardan həqiqətən də çox təəssüf olsun ki, qarşılaşırıq yəni. Yenə də arxasında duranda bir insan yox, maddi durumu bərbad, təhsil yox, hansısa bir iş tapacaq, əlində hansısa bir işi yox, sənəti yox, peşəsi yox və boşanır, sürdürə bilmir və üstə gəl yanında iki uşaq var, üç uşaq var və yaxud da bəzən də bir uşaq var. Gözləntiləri sanki qırılır, depressiya düşür, elə bir vəziyyətlərə qalır ki, çünki bugün gəlin etiraf edək ki, həqiqətən iqtisadi durumumuzda da bəzi hallarda yaşanır bu fonda. Görürsən ki, çətinlik var yəni. Sürdürə bilmədiyindən dolayı gözləntiləri puç olur. Mən demirəm, psixoloq olaraq bəli, müəyyən hallar var ki, orada boşanma şərtdir. Hansı hallarda? Şiddət zəminində. Patoloji bir xəstəliklər varsa, ailədə hansısa bir patoloji bir vəziyyət var ki, qarşı tərəfdəki insan bir psixopatdır. Rəsmən şiddət uyguluyur. Narkomaniya içkidən dolayı orada hansısa bir səbəblər var. Yəni, evin xanımı bir şiddətə məruz qalır. Rəsmən bıçaqla səni hədələyir, kəsir, övladlara şiddət uyguluyur. Gəlin, baxaq, orada hansı bir psixoloji
övladın sağlamlığından biz danışa bilərik. Yəni təbii ki, elə bir yerdə bir qadının, bir xanımın qalması heç düzgün deyil, yəni. Şükürlər olsun bu gün Azərbaycan cəmiyyətində çox gözəl psixoloqlar var, psixiatrlar var, psixoterapevtlər var. Problemi və uyğun olaraq da, yəni müraciət edib hansısa bir problemləri aradan qaldırmaq olar. Heç olmasa bir psixoloji dəstəklər almaq olar ki, hansı ki ailəni sürdürmək üçün. Yəni ailə tez bazar da dağıdılacaq bir cəmiyyət deyil axı. Kiçik bir cəmiyyətdir, cəmiyyətin bir hissəsidir. Xəyanət mövzusu dediyiniz kimi, əvvəlki illərə baxanda yenə kişi xəyanətlərini çox görürdüksə, təəssüf olsun ki, bugün qadın xəyanətlərini, mən deyərdim ki, hətta kişi xəyanətlərini üstələyib. Çünki müraciətlər zamanı görürsən, mediasiyanın özündə görürsən, pasient olaraq aldığın insanların, yəni seanslar zamanı bunu fərdi seanslarda görürük ki, həqiqətən də deyərdim ki, bərabərləşib, bəlkə də daha üstələnib xanım. Yenə də kökündə, zəminində ünsiyyətsizlik və sosial şəbəkələrin o dırnaq arası, belə deyərdim, təbliğatı və təşviqi. Çünki evin içərisində ünsiyyət yoxdur və bu ünsiyyəti kənarda gəzir. Bunun üçün də sosial şəbəkə var. Nə var? Instagram var, TikTok var, Facebook var, digər. Mən demirəm, təbii ki, niyyətə bağlıdır yenə də. Hər kəs ondan çox gözəl bir şəkildə istifadə edir işi ilə bağlı. Amma evin içərisində ünsiyyəti bitən insanlar ünsiyyətsizlikdən dolayı, yəni o sosial şəbəkələrdə qarşı tərəfləri tapıb, evin içərisində xəyanət edir. Baxın, bununla daha çox rastlaşırıq, görürük. Onun üçün də, yəni, həqiqətən də biz bunun azaltmağını yalnız və yalnız sosial şəbəkələrdə o təbliğat yönümlü blogerlərmi deyim, bilmirəm, o verilişlərmi deyim, onların azalmasını mən düşünürəm ki, qarşısını almalıyıq, yəni azaltmalıyıq ki, bu problemlər də çözülsün, düşünürəm. Baxın, ümumiyyətlə, mən belə bir şey deyim, azadlıq anlayışına biz əgər toxunuruqsa, ilk öncə biz azadlıq anlayışının mənasını dərk etməliyik. Bugün azadlıq anlayışı o demək deyil ki, mən nə istəyirəm, onu geyinirəm, nə istəyirəm, hara gedirəm, nə istəyirəm, onu eləyirəm, üzr istəyirəm, açıq-saçıq hər bir şey çöldə, bayırda. Yəni, bu azadlıq anlayışı ola bilməz. Bu azadlıq anlayışı deyil. Azadlıq anlayışı ümumiyyətlə istəmədiyini etməmək deməkdir. Mən bugün bu yeməyi yemək istəmirəmsə, könlüm istəmirsə yeməyəcəm deməkdir. Bu geyimi bugün əgər mənə bu ayaqqabı ayağımı sıxırsa, mən bunda gəzmək məcburiyyətində deyiləm. Azadlıq anlayışı istəmirəm, etmirəm deməkdir. Azadlıq anlayışı insanın özünü açıq, saçıq, açıb, üzr istəyirəm, dönə-dönə çölə buraxmağa deməyi deyil. Bunu cəsarət və bunu təbii ki, də bir cəsarət olaraq da bağıra-bağıra da demək bu azadlıq anlayışına gəlməz. İlk öncə insan öz sərhədlərini tanımalıdır. Bir insan özünün öz olmazlarını tanımalıdır, özünün sərhədlərini bilməlidir, özünün nəfsi ilə mübarizə aparmağın yollarını öyrənməlidir. Hər bir halda insan özünün öz şəxsiyyətinin ümumiyyətlə hər zaman özünə sual verməlidir ki, mən kiməm? Mən bu həyata niyə gəlmişəm? Mən həyatda nə üçün varam? Yəni, hər bir zaman bu anlayışları, bu sualları özün özünə verib, özünü tapdıqdan sonra, öz sərhədlərini tanıdıqdan sonra sərhəddin hər zaman olmalıdır. İnsanın bəzən özü ilə də bir sərhəddə olmalıdır. Bəzən hardasa bir pərdə deyirik biz ona. Onu bir balaca da olsa övladla da biz onu saxlamalıyıq. O demək deyil ki, yəni, baxın, psixologiyada belə bir anlayış var. Uşaqlara körpəlikdə, balacalıqda olanda ondan icazə istəyərək onu öpmək lazımdır. Olar mı sən öpüm? İcazə verirsən, mən sən öpüm. Baxın, insanın sərhədləri oradan başlayır, o gündən başlayır. Yəni, bu o deməkdir ki, heç bir zaman heç kəsə icazə vermək ki, sənin sərhədini o tərəfə keçsin. Yəni, sən öz sərhədlərini bilməlisən. Kimlər sənə hansı sözü, harada deyəcəyini bilməlidir. Kimsənin xətri və dəydiyini bilməlidir. Kimsənin sərhədini o tərəfə keçməsini bilməlidir. Yəni, bu onu bəlirlədikdən sonra, insanın sərhədlərini tanıdıqdan sonra azadlığını da tanımağa başlayır və heç kəsə onun hüquqlarını pozmağa icazə vermir. Mən düşünürəm ki, hər kəs, bəy və yaxud da xanım uşaqlıqdan, lap kiçiklikdən ona onun hüquqları aşılanmalıdır, öyrədilməlidir, sərhədləri bəlirlənməlidir.
Biz lap dərinə baxsaq orada görəcəyik ki, bir kişi psixologiyası hər zaman bir ovdadır. Ova çıxmağa meyillidir, yəni qazanmaq istəyi var. Fəth etmək, yəni bir istəyi var hər zaman onun xislətində. Çox təəssüf olsun ki, çox zaman bizim bəzi xanımlar, hər kəsə şamil deyil, tez əldə olunduğundan dolayı artıq qarşı tərəfdəki bir maraq hissi azalır. Aldım, gətirdim, evə qoydum, artıq bitdi. Digər növbəti ova çıxmaq, belə deyək, o xəyanətlər mövzusunə toxunursunuz, yəni ova çıxmaq bir belə deyək, psixikası, funksiyası işə düşür. Onun üçün də ta oradan bilməliyik ki, hər zaman xanım, yəni yenə də bu psixologiya dayanır. Bir xanım ana funksiyası bir başqadır. Həyat yoldaşı, xanımı pozisiyası, bir psixikası tamam başqadır. Xanım sevdiyi qarşı tərəfdəki bəyin xanımı obrazında olmalıdır. O obrazdan çıxıb ana moduna girirsə, həqiqətən orada ünsiyyət də azalacaq. Orada maraq da azalacaq. Onun üçün də hər zaman ilk başda oradan başlamaq lazımdır. Ana moduna girməmək. Ana modu olaraq biz sadəcə övladımızın anası olaraq həmin o modda olmalıyıq. O frekansda olmalıyıq. Yəni, bəyin anası olaraq onu idarə etməyə, onu kontrol etməyə, ona çox əl çatan olaraq, o tez fəth olunmağa meyilli olmuş olsaq, o zaman qarşı tərəfin marağı itmiş olur. Yəni, psixologiyada belə bir anlayış var. Yəni. Onun üçün də heç bir zaman o xanım olduğunu unutmamaq. Yəni. Sən xanımsan, onun xanımısan. Yəni. Bax, hər zaman bu pozisiyada olmaq lazımdır. Sən onun anası deyilsən, onun xanımısan. Mütləq şəkildə hər iki tərəfin bir ortaq marağı olmalıdır. Baxdığın bir film olsun, dinlədiyin musiqi olsun, hansısa bir, belə deyək, sosial şəbəkədəki hansısa bir veriliş olsun, mütləq şəkildə bir o baxış açısı şərtdir. O insanların baxdığı nöqtə eyni olmalıdır. Ünsiyyət eyni olduqda, yəni hər iki tərəfdə o maraq itmir. Yəni onun üçün də qarşı tərəfdəki insanı seçdikdə, mən gənclərimizə səslənmək istəyərdim ki, onlar qarşı tərəfdəki insanı seçəndə ilk xoşlandım, bitdi, bu insanla ailə qururam kimi düşünməməlidir. İlk verdiyi sual o olmalıdır. Bu insan mənim övladımın atası ola bilərmi? Və o insanı həmin xanım və yaxud da bəy gözündə gördükdə. Yəni, onu bir canlandırmaq. Hər səhər tezdən durub uşağı məktəbə aparacaqmı? Canlandırmaq. Mən bu insanla səhərə eyni evdə açıb, səhər onunla geyinib, səhər yeməyini yeyib, uşaqları evdən götürüb bağçaya, məktəbə yola salmaq, o tamaşanı canlandırmaq gözü. Əgər həqiqətən də orada özünü görürsənsə, həqiqətən də seçdiyin insan ünsiyyətin də varsa üstünə gəlirsə, var. Yəni, bu olacaq. Amma çox zaman, yəni, mən bunu ünsiyyətlər, seanslar zamanı görürəm. Sadəcə danışa bilirdik, amma onu uşağımın atası olaraq görmürdüm. Və yaxud da mənim uşağımın anası olacaq modda o xanımı düşünmürdüm. Amma o ilə çox gözəl ünsiyyətim var idi. Ona görə deyirəm ki, sonraki o səhnəni də canlandırmaq, həqiqətən orada sənə bir siqnal verəcək, bir işarə verəcək ki, xanımı və yaxud da bəyi mən orada görürəm, yoxsa yox. Onun üçün də mütləq şəkildə səmimi davranmalıdır. Yəni, ailə qurmaq istəyirsənsə, ciddi bir yola çıxmaq istəyirsənsə və sənin niyyətində boşanmaq yoxdursa, mütləq şəkildə sən o insana səmimi davranmalısan. Nəyin varsa o cürə davranmalısan. Çünki insan maskanı neçə gün taxa bilər sizcə? Bir obrazını neçə gün yoxdur? Sənin qismətində ailə 50 illik yazılıb, sənin qismətində 40 illik, 30 illik, 25 illik bir ailə, Allah gecindən versin, yəni ölüm səbəbi ola bilər, nəsələr nə ola bilər, yəni sən nə vaxta qədər maskada olacaqsan ki. Onun üçün də səmimi, olduğu kimi olmaq, göründüyü və olduğu kimi olmaq. Bax, bu formada, yəni həqiqətən də o səmimiyyət şərti vacibdir.